Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı ictimai fəal bloger Bəxtiyar Hacıyevdir. Bəxtiyar bəy ilə ölkə gündəmindən danışacaq. Salam Bəxtiyar bəy, xoş gəlmişsiniz. Bəxtiyar bəy, mehmanla başlayaq. Necə düşünürsünüz, mehmana qarşı açılmış cinayət işinin xitam verilməsi beynəlxalq təzyiqlərin nəticəsində oldu, yoxsa ictimaiyyətin, cəmiyyətin baskısı altında oldu? Mən ilk gündən qeyd eləmişdim ki, Mehman Hüseynovun birinci həbsi əgər bir az da olsa, onun fəaliyyəti ilə bağlı idisə, ona qarşı açılmış ikinci cinayət işi bir mənalı şəkildə onun özünün fəaliyyəti ilə bağlı yox, onun qardaşının çıxışları ilə bağlı idi. Yəni, bunu həm hökumət yönümlü media yazırdı, həm hökumətə yaxın qeyri-hökumət təşkilatlarının rəhbərləri dəfələrlə səsləndirirlər ki, Emin Hüseynov Mehman Hüseynova məxsus səhifədə 2 dəfə 12 dekabr və 24 dekabr günlərində müəyyən təhqirlər olan videolar paylaşıb və məhz buna görə də 26 dekabrda Mehman Hüseynova qarşı cinayət işi açılıb. Və təbii ki, buna görə də Azərbaycan cəmiyyəti, xüsusilə də sosial şəbəkələrdə etiraz elədilər. Çünki bu bir mənalı şəkildə ədalətsizlik idi ki, bir nəfərin əməlinə görə onun başqa bir ailə üzvü belə deyək, cəzalandırılırdı. Və düşünürəm ki, bu gərginliyin artmasında Mehman Hüseynovun aclıq elan etməsi oldu və hətta aclıq aksiyasını elan etdikdən bir müddət sonra o elan eləmişdi ki, mən quru aclığa keçirəm, yəni hətta su belə qəbul eləməyəcəm və bu bir həyəcan təbili çalmışdı cəmiyyətdə və sosial şəbəkələrdə bir çox insanlar mobilizə olundular, müxtəlif qruplar, müxtəlif aksiyalar keçirdilər, bəziləri Mehman haqqında yazılar yazmaqla, bəziləri küçələrdə piketlər təşkil etməklə, bəziləri aclıq aksiyası təşkil edib onlara qoşulmaqla. Yəni, birinci reaksiya cəmiyyətin özündən gəldi. Və daha sonra təbii ki, beynəlxalq mətbuat yazdı, beynəlxalq qurumlar buna reaksiya verdi və ən sonda mən düşünürəm ki, hakimiyyətin özünün də daxilində bəzi insanlar başa düşdü ki, bu yanaşma birinci növbədə ölkə rəhbərliyinə zərbə vurur, ikincisi də ki, yəni, müxalif düşərgəni canlandırır və bunun qarşısını almaq olmayacaq və ona görə də bir çıxış yolu axtarıldı. Və çıxış yolunda bununla gördülər ki, Mehman Hüseynov ölkə rəhbərinə müraciət etsin, ölkə rəhbəri hüquq mühafizə orqanlarına tövsiyə versin ki, bu iş ədalətlə araşdırılsın və yəni, şahid olduq ki, cəmi bir gün ərzində Mehman Hüseynova qarşı açılmış ikinci cinayət işinə xitam verildi. Ümumiyyətlə, həbs müddətinə bir az qalmış yeni şərləmə, yeni ittihamlarla yeni həbslər müşahidə edir bunları. Ümumiyyətlə, necə düşünürsünüz? Bu qisasçılıqdırmı? Bəzi hallarda bəli, amma ümumiyyətlə, mən bir şey deyim, yəni hakimiyyətin siyasi təzyiq vasitəsi kimi istifadə elədiyi bir neçə alətlər var idi. Onlardan biri illər əvvəl, məsələn, hakimiyyəti tənqid edən şəxslərin hərbi xidmətə məcburi göndərilməsi idi. Hətta bəzi insanlar var idi ki, hərbi xidmətdə yararsız olduğu halda onları məcbur göndərirlər və orada cəzalandırırlar. Bəziləri var idi ki, hətta hərbi xidmətdə olmuş olduğu halda onu təkrar hərbi xidmətə göndərməklə hədələyirdilər. Və məsələn, mənim 2011-ci ildəki həbsimdə bütün qınaqlara baxmayaraq, bütün yəni, belə deyək də, müharibə şəraitində olan bir dövlətdə mən hərbi xidmətə getmirəm demək biraz qeyri-populyar bir mövqə idi. Amma müəyyən bir dirəniş göstərmək lazım idi ki, hakimiyyət bu alətindən imtina etsin. Yəni, o belə deyək, aləti sındırmaq lazım idi. Mehman Hüseynov bu sonuncu aclıq aksiyası ilə və Mehman Hüseynova dəstək verən insanlar bu praktikanda müəyyən qədər qarşısını aldılar ki, artıq həbsdə olan insanlar, siyasi məhbusların həbs müddəti bitməyə çox az qalmış, onların həbsdə yenidən şərlənərək onlara qarşı cinayət işi açılması alətini müəyyən qədər sındırdılar. Yəni, mən düşünmürəm ki, bundan sonra hansısa siyasi məhbus, tutaq ki, İlkin Rüstəmzadə həbs müddətinə 2 ay qalmış, ona qarşı yenidən cinayət işi açılsın. Çünki bu, bir dəfə bu addım atıldı, cəmiyyət sərt reaksiya verdi və hakimiyyət bu sərt reaksiyanı gördü. Və düşünmürəm ki, hakimiyyətdə bu təşəbbüsdə olan insanlar yenidən ikinci dəfə hansısa siyasi məhbusa qarşı həbsdə olduğu müddətdə yeni cinayət işi açsın.
Belə bir giley var, sosial şəbəkələrdə də rəsimizdə çıxır. Çoxları deyir ki, niyə məhz mehmana görə bu qədər təzyiqlər, acılıq aksiyaları keçirildi? Başqa siyasi məhbuslar barəsində belə addımlar, belə aksiyalar keçirilmədi? Əslində, burada bir çox fərqli tərəflər var. Yəni, məsələn, Məhəmməd İbrahim Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvüdür və onunla bağlı da həbsdə olduğu müddətdə bir yeni cinayət işi açılmışdı və onunla bağlı hətta hökm də çıxarıldı. Birincisi, Mehman Hüseynov digərlərindən fərqli olaraq siyasətçi deyil. Yəni, siyasətçi haqqında həbs qərarı çıxarılanda, hökm çıxarılanda və siyasətçi həbsdə mübarizə aparanda insanlar bunu müəyyən qədər normal qəbul edirlər ki, hakimiyyət onu rəqib olaraq görür, ona görə də azadlığa buraxmaq istəmir. Məsələn, İlqar Məmmədov uzun illər həbsdə qaldı. Ona olan dəstək tamamilə fərqli məzmundaydı. Yəni, İlqar Məmmədova verilən siyasi dəstək, onun partiyasına üzv olmaq və digər formalardaydı. Amma Mehman Hüseynov gənc bir adamdır, siyasətçi deyil, bloqerdir və buna görə bir az fərqli reaksiya buradan ola bilər. İkincisi, Mehman Hüseynov azadlıqda olduğu müddətdə onun idarə etdiyi müəyyən sosial şəbəkələrdəki səhifələr var idi və onun böyük auditoriyaları var idi. Mehman Hüseynov artıq kifayət qədər tanınırdı, xüsusilə də gənclər arasında sevilirdi həbsə düşməmişdən əvvəl. Və ona qarşı ikinci cinayət işinin açılması, bu da sərt reaksiyalara səbəb oldu. Üçüncüsü, Mehman Hüseynovun qardaşı və yaxın dostlarının beynəlxalq əlaqələri çox yaxşıdır. Onlar durmadan həmin beynəlxalq təşkilatlarla kommunikasiya apardılar və bu reaksiyalara səbəb oldular. Və nəhayət, Mehman Hüseynova açılmış cinayət işində gözlənilən hökmün müddəti kifayət qədər çox idi. Yəni, o çox kiçik bir, başqa bir belə deyək, ittihamla ona qarşı cinayət işi açılsaydı, bəlkə də reaksiyalar bu qədər böyük olmazdı və insanlar düşünərdilər ki, maksimum 6 ay onun həbs müddəti uzadıla bilər, buna da dözmək olar. Amma ona qarşı yeni açılmış cinayət işində gözlənilən həbs müddəti və üstəgəl həbsdə ola-ola ikinci cinayətdə ittiham olunmaq, o da belə deyək, çıxarılacaq hökmdə azadlıqda məhrum etmənin belə deyək də həddini yuxarı qaldırırdı və insanlar buna görə sərt reaksiya verdi və ən nəhayət Mehman Hüseynov aclıq aksiyası keçirdi ki, bu da cəmiyyətdə o gərginliyi, temperaturu qaldırmışdı. Bu sualı biz niyə görə verdim? Çünki Seymur Həzinin 5 illik həbs müddəti bu il bitəcək və yoldaşının ailəsinin dediyinə görə ehtimal var ki, Məmməd İbrahim üçün açılan cinayət işi kimi onun üçün də bu qondarma bir cinayət işi açılsın. Necə düşünürsünüz, bu qədər səs-küydən sonra bu addıma gedilərmi? Mən çox ümid edirəm ki, hakimiyyət necə ki bu dəfə reaksiyanı gördü, cəmiyyətdəki reaksiyanı və mən düşünürəm ki, bu geri addım deyil idi hakimiyyət tərəfindən. Əksinə, bu addımı müdrik addım adlandırmaq lazımdır. Çünki mən bilirəm ki, belə deyək də, hakimiyyətdə bəzi insanlar bir mövqə seçiblər ki, gəncləri həbs etmək lazımdır, müxalifətçiləri sıxmaq lazımdır, onlara imkan verməmək lazımdır, başını qaldırsınlar, heç bir etiraz aksiyasına icazə verməmək lazımdır, qorxutmaq lazımdır ki, bu hərəkət böyüməsin. Amma başqaları tamamilə fərqli mövqə seçiblər ki, biz mütləq narazılıqları dinləməliyik ki, cəmiyyətin harasında, hansı hissələrində, hansı sektorlarda, hansı dövlət qurumlarında narazılıqlar var. Biz bunu vaxtına görə və belə deyək, o problemləri həll edək ki, cəmiyyət bizə qarşı aqressiv olmasın. Yəni, ölkə rəhbərinin sonuncu o göstərişi, tövsiyəsi hüquq mühafizə orqanlarına onu göstərir ki, o ikinciləri dinlədi. Və mən düşünürəm ki, düz elədi. Yəni, bu geri addım atmaq deyil, heç kim ölkə rəhbərliyini, bu tövsiyəni verənləri qınaya bilməz ki, siz geri addım atdınız, nə bilim, müxalifət mənəvi qələbə qazandı və s. Əksinə, bu doğru olan addım idi və düşünürəm ki, bundan sonra da ölkə rəhbərliyi bu şəkildə yəni, davam edər. Hətta mən çox ümid edirəm ki, və məsləhət vermək imkanım olsaydı hakimiyyətə, məsləhət verərdim ki, mart ayında, Novruz bayramında bir dəfəlik bütün siyasi məhbusları azad etsinlər. Bu, sadəcə olaraq ölkə rəhbərliyinə baş ucalığı gətirər. Mən bir misal deyim sizə, bunu dünən başqa bir canlı yayımda da dedim. Bu yaxınlarda İmişlidə Asan Xidmət Mərkəzi açılmışdı və o mərkəzin açılışında Hanson Robotics-in istehsal etdiyi robotlardan birinin bilmirəm neçənci surəti kopyası gətirilmişdi, ona hazır mətn yüklənmişdi.
ölkə rəhbəri onunla danışırdı və bu çox geniş PR olundu ki, bu ölkəmizin uğurudur, informasiya texnologiyalarına, innovasiyalara yatırımıdır və s. Və o, Sofia robotunun hansısa nüsxəsinin bir neçə günlük Azərbaycana gətirilməsi, hansı ki, Azərbaycanın uğuru deyil idi, Azərbaycan onu istehsal etməmişdi, yəni Azərbaycanda süni intellekt o miqyasda deyil ki, robotlar hazırlansın və s. Forbes jurnalında bir, yəni onun saytında bir yazı yazılmışdı və yazıdan da bəlli idi ki, bu sifarişli bir blog yazısıdır. Bunu hakimiyyət yönümlü şəxslər çox böyük bir təmtəraqla təqdim edirlər ki, görürsünüz, beynəlxalq media bizim uğurlarımızdan yazır. Amma mehman məsələsində həmin elə Forbes-da daxil olmaqla Washington Post və digər nüfuzlu nəşrlər birbaşa ən sərt şəkildə Azərbaycan hakimiyyətini tənqid etdilər. Yəni, bizim uğurumuz olmayan bir məsələ ilə bağlı kiçik bir məqaləyə sevinən hakimiyyət başa düşməlidir ki, kiçik bir addımla, səhv hərəkətlə o uğurun üzərindən də xətt çəkilir və üstəlik ölkə rəhbərliyi haqqında ən sərt ifadələr işlədilir. Ölkənin adı çox, belə deyək də, geridə qalmış ölkələrin sırasında səsləndirilir və s. Doğrudanmı hakimiyyət bunu istəyir? Mən düşünürəm ki, yəni hakimiyyət buna getməməlidir. Siyasi məhbuslar məsələsini bir dəfəlik həll edib, həqiqətən də süni intellekt, innovasiya, informasiya texnologiyaları sahəsində uğurlar əldə edib, onlarla tanınmalıdır. Məsələn, ölkə rəhbəri indi Davosdadır. İndi təsəvvür edin, Mehman Hüseynova qarşı açılmış cinayət işinə xitam verilməsəydi, hər görüşdüyü 3 nəfərdən biri soruşa bilərdi ki, bəs sizinlə bağlı dünən Washington Postda belə bir yazı yazılıb. Axı, niyə onu azad etmirsiniz və s. Yəni, artıq ölkənin gündəmi dəyişir. Hər beynəlxalq görüşdə, yüksək səviyyəli diplomatlarla görüşdə, iş adamları ilə görüşdə artıq insanların mövzusu tamamilə başqa istiqamətə gedir və düşünürəm ki, buna gərək yox idi. Jurnalistlər, bloggerlər yazdığı yazılara görə bölmələrə çağırılır, həbs olunur. Adi vətəndaşlar da adi bir layka görə, şərhə görə xəbərdarlıq olunur və ya həbs olunur. Necə düşünürsünüz? Onlara qarşı bu təzyiq, özünüz də qeyd etdiniz ki, bunun sonu gəlir elə çıxır ki, sanki dövlət başçısı bu tapşırığı verib, ancaq həqiqətdə hansısa məmurun etdiyi hərəkətlərdir bu. Ümumiyyətlə, hansısa məmurlara görə, beynəlxalq aləmdə olsun, ölkə daxilində olsun, ölkənin və ölkə başçısının nüfuzunun aşağı salınması sizcə nə dərəcədədir? Burada iki ehtimal var. Biri, ya doğrudan da həmin insanlar, hansılar ki, məsələn, kimsə sosial şəbəkələrdə hansısa problemlə bağlı yazıb və onu yazdığına görə təzyiqə məruz qalır, ya həmin o təzyiq edən şəxs həqiqətən də ümumiyyətlə bir addım sonranı görə bilməyəcək qədər ağılsızdır, ya da o qədər ağıllıdır ki və o qədər başqa yerlərə bağlıdır ki, o sadəcə olaraq müəyyən bir tapşırıq verilib ki, düşünülmüş, təşkil olmuş bir addımdır ki, gəlin biz müəyyən şəxslərə təzyiqlər edək, onlar da etirazlarını daha da çox alsınlar və sonra biz istədiyimiz növbət addımları ataq. Yəni, burada hər iki ehtimal var. Mən şəxsən öz praktikamda hər iki qrupdan insanlar görmüşəm. Məsələn, bəzən olur ki, hansısa bir qurumla bağlı çox xırda bir problemi yazanda həmin qurumun rəhbərliyindən müraciət olunur ki, bəs siz niyə bizə belə yazmışsınız, xahiş edirik onu silin, silməsə sizə bu filan-filan təzyiqləri göstərəcək və s. Bu, onun belə deyək də, bəsirətinin olmaması, uzaq görənliyin olmaması müəyyən qədər belə deyək də, ağılsızlığındandır. Amma bəzən də elə hallar olur ki, yəni hansısa bir problemlə bağlı bir post olur, onu o şəkildə ölkə rəhbərliyinə təqdim edirlər və həmin şəxsə elə təzyiqlər olur, elə cinayət işi açmaq halları olur və yaxud da ki, bölmələrə çağırmalar olur ki, həmin şəxs o yazdığı tənqiddən bir 10 dəfə daha sərt tənqid yazır, söyüşlərə keçir, təhqir kampaniyasına keçir, qoşulur həmin o söyüş və təhqir kampaniyası edənlərə və həmin insanlar ondan sonra müxtəlif məqsədlərinə nail olurlar. Məsələn, biri televiziya açır və deyir ki, söyüş kampaniyası var və o söyüş kampaniyasına cavab vermək üçün mən özümü sipər edəcəm. Bir başqası maliyyə alır ki, bəs bunların qarşısını almaq üçün mən troll ordusu yaratmalıyam. Bir başqası Azərbaycanla Qərb arasında münasibətləri körləməyə nail olur. Çünki tutaq ki, hansısa Qərb yönümlü bir aktivisti bölməyə çağırıb və yaxud ona bir neçə sutqalı həbs verəndə
Amerikada, Avropada hüquq müdafiə təşkilatları dərhal reaksiya verirlər və sərt bəyanatlar qəbul edirlər və həmin bəyanatları aparıb ölkə rəhbərinə verib qərblə münasibətləri korlayırlar. Yəni, burada müxtəlif qrup insanlar var. Amma mən fikirləşirəm ki, artıq dövr həmin dövr deyil və ölkə rəhbərliyində də bəzi insanlar var ki, o cümlədən, yəni mən belə təxmin edirəm ki, ölkə rəhbərinin özü də sosial şəbəkələrdə baş verən hər şeyi izləyir və məlumat alır mütəmadi olaraq. Və ağıllı yanaşma budur ki, insanlara imkan vermək lazımdır ki, onların narazılıqlarını ifadə etsinlər. Söyüş kampaniyasını qeyd etdiniz. Belə bir artıq belə bir fikir formalaşıb və çoxları düşünür ki, bu söyüş kampaniyası qəsdən törədilmiş bir haldır ki, ölkəni və ölkə başçısını tənqidlərə və hətta təhqirlərlə üz-üzə qoysunlar. Onda belə çıxır ki, hansısa məmurlar bunu planlaşdırılmış şəkildə qəsdən edir. Mən düşünürəm ki, bəli. Yəni ya qəsdən, ya da ağıllar ora qədər çatır. Çünki bilirsiniz, yəni sadə bir məsələ ilə bağlı kiçik bir tənqidin altında əgər hansısa troll ordusu gəlib müxtəlif insanları təhqir edirsə, şəxsən mənim səhifəmdə dəfələrlə olub, hamısını silib blok eləmişəm, amma fiziki olaraq buna imkan çatmır ki, hər dəfə o yazılan təhqirlərə reaksiya verib onları blok edək. Müəyyən bir mərhələdən sonra insan, istənilən insanda müəyyən emosiyalar var və o da təhqirlə cavab verir. Yəni, və yaxud da ki, başqa bir yolla cavab verir. Mənim cavabım məsələn olmuşdu ki, müəyyən dövlət rəsmilərinin səhifəsində eyni trolların yazdıqları şərtləri kopyalama olmuşdu. Və yaxud da ki, Real TV ilə bağlı dünən Yeni Müsavatın canlı yayınında mən yəni Mirşahinin çıxışları haqqında danışmışdım və Mirşahin canlı yayıma qoşuldu. O israrla iddia edir ki, onun efirdə səsləndirdiyi ifadələr söyüş və təhqir deyil. O deyir ki, mən köpək uşağı demirəm, köpük uşağı deyirəm, mən qəhvə deyirəm, mən deyirəm alt paltarı, alt paltarı təhqir deyil və s. Amma Mirşahin düşünmür ki, o kiməsə köpük oğlu deyəndə, kimsə ona və onun arxasına dayanan insanlara daha sərt bir ifadə deyə bilər. Və yaxud da ki, qəhvə deyir, biz başa düşürük ki, qəhvə təbii ki, kofi mənasındadır. Amma kiməsə qəhvənin oğlu deyəndə bu artıq söyüş və təhqir ilə asosiasiya olunur. Bəzi Mirşahin kimi insanlar və onun arxasına dayanan insanlar elə düşünürlər ki, kimlərisə söyməklə həmin insanlar abırına qısılıb, kənarda çəkilib dayanacaq və tənqiddən əllərini çəkəcəklər. Amma bu bəzən əks effekt verir. Bəzən normal, mədəni şəkildə hansısa bir problemlə bağlı normal, kifayət qədər adekvat bir tənqid yazan insan elə bir reaksiya görəndə artıq onu da təhqir edir, ondan yuxarıda dayanan insanları da. Onun arxasına dayanan insanlar da. Çünki başa düşürlər ki, Mirşahin öz başına Azərbaycanda televiziya lisenziyası ala bilməz. Ona televiziya yayımı üçün qısa bir müddət içində lisenziya verilib, ona müəyyən avadanlıqların alınmasına kömək olunub və s. Belə deyək, əməkdaşlarının əmək haqqı verilir, ödənilir və s. İnsanlar da təbii ki, Mirşahinə yox, onun arxasına dayanan insanlara cavab verməyə başlayır və eyni dildə cavab verməyə başlayır. Mən fikirləşirəm ki, hətta müraciət olmalıdır ölkə rəhbərinə ki, bu praktikaya da son qoyulsun. Çünki ola bilər ki, Mirşahin düşünür ki, o özünü ölkə rəhbəri ilə tənqidçi müxalifət arasına qoyur və bütün hücumları öz üzərinə çəkir, amma bu belə deyil. İnsanlar artıq Mirşahinin arxasına dayanan insanlara cavab verirlər. Mirşahini qeyd etdiniz, elə ondan danışaq. Çoxları düşünür ki, o həmin məmurlar sosial şəbəkədə cəmiyyətə uduzduğuna görə Mirşahin kimilər, digər saytlar, maliyyələşən saytların vasitəsi ilə həmin o xəbərdarlıqlar bölmələrə çağırmaq vasitəsi ilə sanki qalibiyyət əldə etməyə çalışır. Siz necə düşünürsünüz? Mən bu barədə bir dəfə yazmışdım. Sosial şəbəkələrdə bir mənalı şəkildə hakimiyyət vətəndaşları uduzur. Yəni, bir mənalı şəkildə. İstər Twitter olsun, istər Facebook olsun, istər YouTube olsun, yəni hətta Instagramda belə, yəni hansı ki, Instagramda çox da siyasi postlar paylaşılmır. Və bunun bir səbəbi var ki, hakimiyyət çox yanlış bir siyasət yürüdür. Onlar düşünürlər ki, saxta 100 profillə
yazılmış və hansısa belə deyək, məsələn, Azərtajda dərc olunmuş bir hakimiyyət yönümlü bir məqalənin müəyyən cümlələrini yapışdırmaq onlar haqqında müsbət rəy yaradacaq. Halbuki insanlar o qədər ağılsız deyil ki, o şərhləri yazan insanların profillərinə girib baxsınlar. Girib baxanda 3 saniyə ərzində başa düşülür ki, bunlar saxta profillərdir və saxta şərhlərdir. Son vaxtlar mən hiss edirəm ki, artıq hakimiyyət burada da biraz dəyişiklik edir. Artıq insanlar, Yeni Azərbaycan Partiyasının üzvləri, müəyyən icra hakimiyyətlərinin işçiləri, sonra universitetlərdə rəhbər vəzifələrdə işləyən şəxslər artıq öz adları ilə yazmağa başlayırlar və öz şərhlərini yazırlar. Bunu müəyyən qədər başa düşmək olar, çünki fərqli mövqələrin belə deyək də, müzakirəsidir. Amma 100 saxta profil və saxtalığı 3 saniyədə üzə çıxan belə deyək, profillərlə yazılmış şərhlər nəinki ictimai rəyi hakimiyyətin lehinə çevirir, əksinə ikrah doğurur. Yəni, insanlar baxır ki, hakimiyyət doğrudan mı bu qədər saxta profillərin ümidinə qalıb? Doğrudan mı onları dəstəkləyən real insanlar yoxdur? Onlar artıq müəyyən belə deyək, qərargahlar qurub, müəyyən yerlərdə tapşırıqlar verib, saxta profillərlə ictimai rəyi yaratmağa çalışırlar. O dediyiniz öz profillə yazan məmurlar və ya şəxslərdir. Troll yazdığı kimi təhqirlə danışır, yoxsa normal bəziləri, danışır? Bəziləri də danışır, bəziləri normal danışır. Məsələn, mənim səhifəmdə normal şəkildə öz adı ilə hakimiyyətin mövqeyini müdafiə edən hər bir şərh qalır. Çünki bu, belə deyək də, alternativ bir fikirdir. Biz onunla razılaşa bilərik və yaxud razılaşmaya bilərik, amma normal şəkildə, mədəni, etik çərçivədə kimsə öz fikirlərini ifadə edirsə, mövqeyini ifadə edirsə, onlar qalır. Amma bəzən öz adı ilə və yaxud troll profili ilə kimsə girib başqasına təhqir edəndə, təbii ki, həmin insanların artıq şəbəkəyə daxil olması qadağan edilir. Yəni, və təbii ki, ikrah doğurur ki, hakimiyyət gör nə qədər artıq əlacsız qalıb ki, saxta profillərin təhqirləri vasitəsilə nəyəsə nail olmağa çalışır. Ümumiyyətlə, nəyə görə cəmiyyətdə tənqidə təhqirlə cavab vermə formalaşır? Sizcə bu, getdikcə adət halına dönən bir hadisənin səbəbkarı kimlərdir? Bunun kökü çox əvvələ gedir əslində. Yəni, bu yaxınlarda deməli, bir nəfər soruşurdu ki, bu təhqir kampaniyasını kim başladı birinci? Bunun kökü hətta lap əvvələ gedir. Məsələn, Əhəd Abiyevin parlamentdə başqa bir millət vəkili, başqa bir siyasi partiyanın rəhbəri Əli Kərimlinin və onun ailəsi üzvləri haqqında səsləndirdiyi fikirlərdir. Hətta ondan əvvəl də Mirşahin haqqında Cəlal Əliyev orada müəyyən ifadələr səsləndirmişdi. Yəni, bu çox köhnəyə dayanan Hüseyin bir... Balamir Ələmov. Bəli, hətta Əhəd Abiyev bugün icra başçısıdır, vəzifədədir. Yəni, bunu araşdırma olmur ki, kim birinci başladı, birinci daşı kim atdı, amma birinci buna son qoya biləcək tərəflər var. Və ikinci bir məsələ, mən dünən də səsləndirdim bu fikri. Ayrı-ayrı mühacirlər var ki, Avropada təhqir edirlər hakimiyyəti, hakimiyyətdəki müəyyən şəxsləri. Buna da heç cür haqq qazandırma olmaz. Amma onlar fərddir. Yəni, heç bir fərdə görə kimsə, belə deyək, böyük bir düşərgə, böyük bir kəsim məsuliyyət daşıya bilməz. Yəni, hakimiyyətin də içində əgər bir fərd, sıravi, Yeni Azərbaycan Partiyasının bir sıravi üzvü, gənc kimisə söysə, Əli Kərimini təhqir etsə, buna görə hakimiyyət məsuliyyət daşımır. Amma bu birisi tərəfdə söyüş kampaniyası müəyyən saytlar vasitəsilə, yəni, belə deyək, Prezident administrasiyasına yaxın karikatura saytları var, müxtəlif saytlar yaradılıb ki, hər gün orada müxalifət partiyaları haqqında kifayət qədər aşağı səviyyəli, heç bir çərçivəyə sığmayan karikaturalar yerləşdirilir, söyüşlər yazılır, videolar çəkilir və s. Eyni zamanda bayaq qeyd elədiyim real televiziyası. Yəni, bir var Məmməd Məmmədov adlı bir mühacir, hansı ki, kim olduğu tanınmır. Və o gedir, haradasa söyüş söyür və buna hakimiyyət əgər bir televiziya ilə cavab verirsə, milyonlarla insanın baxdığı, evinə girən televiziya vasitəsilə cavab verirsə, məncə bunu dayandırmalı olan elə birinci növbədə hakimiyyətin özüdür. İkincisi bir məsələni də qeyd edeyim və hakimiyyət düşünməlidir ki, bəzi söyüş və təhqir videolarına nəyə görə 100 minlərlə insan baxır, minlərlə insan onu paylaşır, minlərlə insan onu bəyənir və minlərlə insan orada şərh yazır və o fikirlərlə həmrəy olduğunu
bildirir. Yəni, bu sual ətrafında hakimiyyət çox ciddi düşünməlidir ki, doğrudanmı biz vəziyyəti o qədər gərginləşdirmişik ki, və o qədər boğmuşuq ki, insanların öz fikirlərini ifadə etməyə başqa yerləri yoxdur və gəlib hansısa söyüş videosunun altında öz söyüşlərini yazırlar ora. Məsələn, mən hansısa bir partiya hakimiyyətə gəlsəydi və onların məsləhətçisi olsaydım, müşaviri olsaydım, mən bir mənalı şəkildə deyərdim ki, bu həyəcan təbilidir ki, artıq insanlar görün nə qədər gərgindir ki, kimsə sizi söyür və bunu 500 min insan izləyir, minlərlə insan bunu paylaşır, dəstəkləyir və bəyənir, ürəkdən bəyənir ki, sağ ol ki, bizim ürəyimizdə olan sözləri ifadə elədi. Və bu proses Ərəb Baharı öncəsi, belə deyək ki, o inqilabların baş verdiyi ölkələrdəki o mərhələni xatırladır. Həmin vaxtda Qərb mətbuatı yazırdı ki, bu bizim səhvimiz olmuşdu ki, biz fikirləşirdik ki, insan hüquqlarının pozulması hesabına sabitliyi təmin edən rəhbər qoyub qalsın hakimiyyətdə. Və deyir, biz sonradan başa düşdük ki, müəyyən yerlərdə o narazılıqlar insan hüquqlarının pozulması hesabına boğulub, orada narazılıqlar artıq, belə deyək, xalçanın altına yığılıb və günlərin bir günü partlayıb. Halbuki biz onlara bir az dalğalanmalara icazə versəydik ki, geçsinlər etiraz aksiyalarını keçirsinlər, toplansınlar və biz görək ki, harada kimlər narazıdır, hansı məsələlərdən narazıdırlar, bunların hansıları biz düzəldə bilərik, hansıları düzəldə bilmərik, onların hakimiyyətləri də daha uzun müddətli ola bilərdi. Amma onlar tamamilə fərqli yollar seçmişlər ki, bütün ölkə ərazisində bütün məsələlərdə narazılıqları boğmaq lazımdır. Nəyin bahasına olursa olsun. Çünki düşünürlər ki, sabitliyin yeganə qarantı budur. Amma kiçik bir hadisə bəzən bir qığılcım olur və həmin o illərlə yığılmış o narazılıq partiya büzə çıxa bilər. Necə düşünürsünüz? Siz də qeyd etdiniz. Bəzi mühacirətdə yaşayan şəxslərin söyüş kampaniyasına qoşulması və yaxud iştirakı digər xaricdə yaşayan fəallarımızın, hansı ki bu kampaniyaya qatılmayıb, onlar barəsində mənfi fikir formalaşmasına gətirib çıxarımı, necə deyərlər, qurunun oduna yaş dayanır. Müəyyən qədər var elə bir şey, çünki hətta nəinki, belə deyək, ictimaiyyət arasında, hətta hakimiyyət tərəfdən də, məsələn, bir söyüş söyən şəxsə görə onun ətrafındakı bir 5-6 nəfər təhqir olunur. Və yaxud da ki, hansısa bir partiyanın üzvü bir çıxış edir və orada nalayiq ifadələr səsləndirir. Məhz ona görə həmin partiyanın digər üzvlərinə təzyiqlər olunur. Və yaxud da ki, elə Emin Hüseynov, Mehman Hüseynov məsələsinə görə, Emin Hüseynov mühacirətdədir, hansısa videosunda hansısa ifadə işlədib, onlara mən baxmamışam və dinləməmişəm. Amma bunu dəfələrlə deyirlər ki, yəni müəyyən ifadələr olub ki, ona görə Azərbaycanda onun qardaşının, məsələn, həbsi uzadılmaq istənilirdi. Yəni, doğrudan da qurunun oduna yaşayanlar. Ona görə də, yəni, şəxsən mənim üçün heç vaxt söyüş siyasi mübarizə üsulu olmayıb və həmin şəxslərdə heç vaxt dəstəkləməmişəm. Amma eyni zamanda başa düşürəm ki, insanlar artıq etirazlarını normal şəkildə eşitdirə bilməyəndə buna əl atırlar. Yəni, mənim özüm də öz müəyyən problemlərimlə bağlı dəfələr olub ki, hansısa bir məsələ qanuni qaydada, belə deyək, bir ay ərzində həll olmalıdır. Bir neçə il müxtəlif qurumlar bir-birinə göndərir həmin məktubu və yaxud da ki, məhkəmə qətnaməsini. Kifayət qədər sərt bir dildə bir söz yazanda, məsələn, Elzə Seyçanın hansısa şeirini həsr edəndə həmin quruma, yarım saat ərzində rəhbərlik dəyir bir-birinə və məsələ həll olunur. Başa düşürəm ki, bu həll yolu deyil, amma bəlkə də insanlara sadəcə olaraq öz fikirlərini çatdırmaq üçün yeganə yol olaraq buranı saxlayıblar ki, siz söyüşlə və təhqirlə fikrinizi çatdıranda biz sizi dinləyirik, amma normal qaydada, yəni mülayim şəkildə, konstruktiv şəkildə siz hansısa təkliflər verəndə biz onu dinləmirik. Və bunu da dəyişdirməyin yolu sadəcə olaraq insanlara imkan vermək lazımdır ki, öz fikirlərini ifadə eləsinlər, mədəni şəkildə tənqidlərini eləsinlər. Əgər kimsə mədəni şəkildə tənqid edirsə və hansısa bir sahədə problemləri göstərirsə,
və onu həll etmək mümkündürsə, niyə də onu dinləməyəsən? Və son sualım, istərdim buna qısa da olsa cavab verərdiniz. Sizin yüksək ali təhsil müəssisələrinizin baxanda içində beynəlxalq səviyyədə gözəl universitetlərə görür, onlardan biri də Harvard Universitetidir. Mənim tanıdığım bir neçə şəxs var ki, belə gözəl universitetlərdə oxuyub və yalnız Azərbaycanda yox, xaricdə hər hansısa bir iş alır, işlə məşğul ola bilir. Nəyə görə özümüzdə bu cür gənclərə qiymət vermirik ki, onlar məcbur olub xaricə üz tuturlar? Bizdə, məsələn, siz Harvard-ı dediniz, Harvard-ın özündə müəyyən insanlar var ki, məzun olublar Azərbaycandan. Yəni, Azərbaycanın vətəndaşlarıdır, Harvard Universitetindən məzun olublar və bugün hökumətdə ən yüksək səviyyədə postlarda təmsil olunanlar var. Məsələn, birinci xanımın köməkçisi var, keçmiş Maliyyə Nazirinin müavini Emin Hüseynov, Dövlət Miqrasiya Xidmətinin rəhbəri Vüsal Hüseynov Harvard Universitetində təhsil alıb, Dövlət Neft Fonunun rəhbəri Şahmar Məllim orada təhsil alıb və s. Bir qisim bu şəkildə fəaliyyətini davam etdirir, bir qisim ölkədən kənara gedir, hansılar ki, belə deyək də, dövlət qulluğunda çalışmaq istəmir. Amma mən düşünürəm ki, yaxşı təhsil almış insanların içində ictimai fəaliyyətlə də məşğul olan insanlar olmalıdır ki, bilirsiniz, yəni, mən bunu dəfələrlə səsləndirmişəm, ictimai siyasət üzrə, ictimai sahələrdə təhsil almış insan ya dövlət qurumlarında bir sahədə hansısa işlərə, islahatlara rəhbərliyə edir və o sahələrdə işlər görür və yaxud da ki, kənardan digər sahələrdəki olan problemləri göstərir və onların həllinə nail olmaq üçün təzyiqlər eləməyə çalışır ki, yəni ictimai tərəfdən təzyiqlər olsun və o problemlər həll olunsun. Bunun üçüncü yolunu mən görmürəm ki, ictimai siyasət üzrə təhsil almış bir insan geçsin, nə bilim, Avropada restoran, fitness zalı açsın və yəni, öz həyatını yaşasın. Yəni, bunu istəyən insan gedib biznes üzrə təhsil ala bilərdi və yaxud başqa sahələrdə təhsil ala bilərdi. Kimsə ictimai siyasət üzrə təhsil alıbsa, bu proseslərin içindədirsə, onun məqsədi daha demokratik, daha güclü, daha belə deyək, vətəndaşlarının rifah səviyyəsi yüksək olan bir ölkə qurulması olur. Və bunu ya dövlət içində edir və yaxud da ki, dövlətdən kənar ictimai fəaliyyəti ilə dövlət qurumlarına belə deyək də bir ictimai nəzarət, ictimai baskı təşkil etməklə. Bəxtəbə, təşəkkür edirəm. Vaxt ayırıb suallarımıza cavab verdiniz. Mən də təşəkkür edirəm dəvət elədiyiniz üçün. Çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı ictimai fəal bloger Bəxtiyar Hacıyev idi. Sağ olun, salamat qalın.